بسم الله الرحمن الرحيم. يا من أرجوه لكل خير وآمنوا سخطه عند كل شر، يا من يعطي الكثير بالقليل، يا من يعطي من سأله، يا من يعطي من لم يسأله، ومن لم يعرفه تحننا منه ورحمة. أعتني عني، أعتني بمسألتي إياك جميع خير الدنيا وجميع خير الآخرة، واصرف عني بمسألتي إياك جميع شر الدنيا وشر الآخرة، فإنه غير منقوص ما أعطيت، وزدني من فضلك يا كريم يا ذا الجلال والإكرام يا ذا النعماء والجود يا ذا المن والتول، حرم شيبة على النار. أخدغمز أرب دلندة مانانı da anlayacağız inşallah. Bağışlayan ve mehriban Allah'ın adıyla. Ey bütün xeyr işlərdə ümid bəslədiyim, bütün şər işlərdə öz qəzəbindən özünə sığındığım, ey az müqabilində çox əta edən, ey istəyənlərə əta edən, ey ondan istəməyənlərə və onu tanımayanlara lütf və mərhəmət səbəbindən əta edən, səndən bütün dünya və axirət xeyrini istəyən bəndənə əta et. Səndən istədiyimə görə məndən bütün dünya və axirət şərrini tamamilə uzaqlaşdır. Həqiqətən sənin əta etdiyin, sənin verdiyin nöqsansızdır. Öz fəzli və kərəmindən mənə əta etdiklərini çoxalt, ey cəlal və kərəm sahibi. Ağ saçlarımı cəhənnəm ateşindən qoru. Amin, amin, amin ya Rabbəl aləmin.